Bizə nə gün ağlayırlar, heç nə. Neçə illərdir biz, neçə illərdir. Burada anadan olmuşuq, burada böyümüşük, burada. İndi gəlib sopsunu evi deyir, boşalt. Köçürdürəm sizi, niyə görə? Tələbim odur ki, anam, gəlsinlər bizi ağlı başlı. Pulumuzu versinlər, biz köçək. Necə nə qədər? Nə qədər palojunu da o qədər. Görməyin iblər, eminə bax. Sifətini zədələ, ayaqlarımıza görmə günləri bütün. Olmaz. Alıştığında adalar düz sirilib mən. Tərəflər bizim həyətiydi, aldılar. Allahdılar bana buranı, traktır. Ora bizim mülkdir, şəxsi mülkümüzdir. Bunlar əlimizdən alırlar. Bizi incidə buradan qovlayırlar. 15-20 nəfər, 30 nəfər axranılar, töküldülər. Burada arvad uşağı zadı çıxartdılar, körpə uşaqlar var idi. Heç elə şeylərə də baxmırlar. Hamısını qovladılar bayra bir-bir əllərindən tuta-tuta, bir vırdılar, sındırdılar. Bunlar prezident deyirlər, tanımırıq, flankes tanımırıq. Bəs hara baxır bu cəmaat, bu hökumət bəs hara baxır? Yoxdur bunların yəsi. Biz burada yatırıq, dururuq. Gəl dilə 1500, gəl dilə ev, heç birinə gəl çıxmırlar bunlar. Gəlir, bir daha ev orada vururlar, bir daha ev orada vururlar, heç başa çıxmıyor bunlar, ne istəyirlər bura. Işıqlar söndürürlər, projektorları. Gecə ilə də ki, girirlər evlərə. Baxmırlar, soruşmurlar ki, evdə adam var, yox, yerə qurub dağıdırlar, saat etdi. Dədə-baba 100 il olacaq. Dədə-babadan biz burada yaşadık, Bünöy qədimdən burada yaşayıq da. Öz sahəmiz, torpağımız da, dədə-baba torpağımızdır. Dedi, çıxın evdən, vermir pulu. O burada evə mənə 1500 manatdan pul versin, mən gedim nə alırım? 2 dənə bu qış uşağıdır. Bura ayrıca otağı lazımdır yatmağa. Mənim öz ayrıca otağım lazım, mənə ayıb da axı, böyüyü birə. 1500 manatdan mənə verir, gedir 3000-dən kvadratını satır. Niyə? Elə 3000-i mənə verirsən də. Tələbim budur da mənim. Ki mən də gedim, heç olmazı 2 otaq yerib, uşaqlarımızı böyüdə bilək. Bizim ömrümüz getdi, heç olmazı daldan gələnlər yaşasın da, heç olmazsa.